Polad Bülbüloğlu. 81 yaşlı Polad Bülbüloğlu 3-cü dəfə evlilik, türklər demiş ki, yapıb. Evlilik edib, 3-cü dəfə evlənib, ailə qurub. Bəli, Azərbaycan xalq arasında tanınmış bəstəkar, müğənni və ictimai-siyasi xadim Polad Bülbüloğlu'nun şəxsi həyatı ilə bağlı artıq mediada yeni məlumatlar yayılıb. Onlardan birisi də ki, ailə qurmasıdır. 3-cü dəfə ailə qurmasıdır. Polad Bülbüloğlu'nun yeni həyat yoldaşı Azərbaycan əməkdar artist, tanınmış rəqqasə və pedaqoq Eteri Cəfərovadır. Eteri 1978-ci ildə anadan olub. Polad Bülbüloğlu da 1945-ci ildə anadan olub. Aralarında çoxdur fərq, məncə çox fərq yoxdur. Biraz fərq var. Nə deyim, nə deyə bilərik? Bəli, yenə də deyirəm ki, Polad Bülbüloğlu 4 fevral 1945-ci ildə anadan olub. Hazırda 81 yaşı var. Əvvəlki evliliyindən 3 evladı var. Polad Bülbüloğlu'nun bəzən bizdə deyirlər, utanmasan oynamağa nə var? Bizdə belədir də, çox vaxt biraz yaxşı keçmiş, 50-ni, 55 keçmiş qadınlar heç evlənməyi, ailə qurmağı yadlarına belə salmırlar. Belə olur, kişilərdə tək yaşaya bilmirlər. Tez tələsidir ki, yox, mən ailə qurmalıyam. Maşallah, Polad Bülbüloğlu 3-cü dəfə də ailə qurub, övladları da var. Nə deyim, Allah xoşbəxt eləsin. Onlara arzu edirəm, övladları olsun. Övlad toyu görsünlər ikisi bir yerdə. Qoşa qarısınlar. Bir el məsələ var, deyir, 7 oğul, bir qız atası, anası olsunlar. Elə mən deyirəm, 7 qız, 7 oğul, ata-anası olsunlar. Bundan böyük insana təbrik necə ola bilər?